Bəqərə surəsinin bu mübarək ayələrindən öncə istərdim ki, bir 37 və 38 bu ayələri nəzərinizə çatdırım. Adəm əleyhissalamın hərəkatı, hadisəsi, əhvalatı zamanında Allah mütəal belə buyurur ki, fəəzəlləhumə şeytan. Şeytan onların ikisinin ayağını büdrətdi. Adəm əleyhissalamla Həvva əleyhissalam büdrədilər. Bu büdrəmə prosesi baş verdi. Büdrəmə prosesi baş verəndən sonra Allah mütəal deyir ki, və qulna və biz dedik, ehbitu enin, əmrə fikir verin, ehbitu enin, düşün aşağı, bədukum li bədin əduv, bir-birinizə düşmən olaraq. Bax, iki dənə ehbitu əmri var. Enin iki yerdədir. 37-də var, 38-də də var. Amma fərqli-fərqli ifadələrdir. Elə bil, ayənin özündən hiss eləyirsən ki, fərqli-fərqli müraciətlərdir, eyni söz olsa da. Elə ki, bunların ayağı büdrədi, Allah mütəal əmr elədi ki, bir-birinizə düşmən olaraq enin aşağı. Sonra nə hadisə baş verdi? Tələqqa Adəm min Rabbi kəlimatın fətabə aleyhi. Sonra tövbə elədi. Tövbə eləyəndən sonra Allah mütəal neynədi? Təbii ki, Allah bağışlayandı da, Allah bağışladı. Bizim nəzərimizdə belədir ki, Allah bağışladısa, hən yaxşı qalxın yuxarıda, emmiyin aşağı, yox, hələ olmadı. Allah yenə dedi, quluna və dedik biz, ehbetu, yenə də inin. Yaxsı bağışladınızsa da nə eni? Birinci enindən ikinci enin fərqinə bax. Birinci hələ tövbə eləməmişdən əvvəl çaşdılar, büdrədilər. Büdrəyəndə Allah dedi, enin aşağı. Amma aşağıda sizi üçün nə var? Deyir ki, ehbeto, bədukum li bədin ədv, bir-birinizə düşmən olaraq. Bu qəzəblidir. Bir-birinizə düşmən olaraq enin aşağı. Sonra, amma baxmayaraq ki, cəzalısınız. Və ləkum fil ardı müstəqarr və mətaun iləhin. Aşağıda sizin üçün yiyəcək var, dolanışlıq yer var. Qərar tutmağa yeriniz var, yiyəcəyiniz də var bir müddətə qədər. Ayənin gedişatında bir qəzəb görsənir. O zaman ki, Adəm əleyhissalam Həvvanan tövbə elədi, tövbə eləyəndən sonra yenə də dedi, ehbitu, enmək yenə də var, enmək dəyişmir, amma dəyişən nədir? Fə immə yətiyənəkum minni hudaya, fə mən təbiə hudaya, fə la xofun əleyhum və la hum yəhsanun. O zaman ki, məndən sizə hidayət gəldi, kim tabə olsa o hidayətə, onsun qorxu yoxdur. İstisna edilir, vəlləzinə kəfər o kəslər ki, kafir olacaqlar və kəzzəbi bir ayatına və ayələrini təkzib eləyəcəklər, ulaikə əshabun nar, hum fiyhə xalidun. İki dəfə Allah enin dedi. Birinci enində hələ Adəm tövbə eləməmişdi. Dedi, enin aşağıda yiyəcək, içəcək var sözü üçün. Yiyib içməkdən danışdı, maddi məsələlərdən danışdı və qəzəbli idi, bir-birinizə düşmən olaraq enin aşağı diqqət eləmək lazımdır bu iki dənə ayəyə. O zaman ki, Adəm əleyhissalam tövbə elədi, artıq tövbə eləyəndən sonra Allah yenə dedi, enin aşağı, amma məndən sizə hidayət gələcək. Yapışa bildiniz o hidayətdən, sizə qorxu yoxdur. Yapışmadınız ayələrimi, təkzib elədiniz, əbədi cəhənnəmdir sizi üçün. Dəyişən nə oldu? Dəyişən oldu ki, yemək içmək qalır öz yerində. Allah qəzəbli halında belə yemək içməyi istisna eləmir. Dustağa da yemək verərlər, əsrə də yemək verərlər. Yemək içmək elə hamı üçün var da. Mən dəfələrlə
demişəm bunu yenə sizin yadınıza salıram. Diqqət eləyin, Allah Taala maddi nemətlərin adını çəkəndə həmişə maddi nemətlərin adını çəkəndə deyir sizin üçün yiyəcək var, içəcək var, yerdən nə bilim otlar çıxartmışam, meyvələr var, ət var, nə bilim quş əti var, o var, bu var. Maddi məsələlərdən danışanda deyir, siz də yiyin. Vəli ən amikum, heyvanlarınız da yesin. Maddi məsələlərdən danışanda insanı heyvanla gətirir, bir tərəziyə qoyur. Sən deyə heyvan deyirsən. Sən deyirsən, o da heyvan deyir. Amma o vaxt ki, Allah başlayır mənəvi məsələlərdən danışanda, onda Allah insanı kimlərlə müqayisə eləyir? Özü ilə və mələklərlə. Məsəl üçün, hamımızın əzbər bildiyiniz, İnnəllahə, həqiqətən Allah və mələikətəhu və onun mələkləri yusallunə alənnəbi, nəbiyyə salam verdilər. Ya eyvəllədinə amənu, ey iman gətirənlər, sallu aleyhi və səllimu təslimə, siz də ona salam verin və təslim olun. Dördünüz? Təsəvvür eləyin ki, Allah mütəal mənəvi şeylərdən danışanda insanı gətirir, mələklərlə müqayisə eləyir. Allah özü ilə müqayisə eləyir. Bir sıraya, bir müstəvidə qoyur. Amma o şey ki, maddi məsələlərdən danışır, orada insan deyir ki, özümüz də gün heyvanlarımızda. Allahın nəzərində maddə budur, məna budur. Onu göstərir insanlara. Və bu iki ayə ki var 37-38-də, Allah ikisində də ihbitunu deyir. İhbitu, hubutu Adəmdir də, yəni Adəmin yerə enməkdi cənnət məqamından. Zatən Adəm yerə enəcəkdi. Hələ bunu yaradanda deyir ki, yer üzərində xəlifə yaradıram. Bu heç mövzumuz o deyil. Adəm əleyhissalam doğrudan da mı xəta eləmişdi, yenə də mövzumuz o deyil. Fakt odur ki, qadağan olunmuş meyvəyə yaxınlaşdı. Və Allah da deyir, fəəzəlləhuma şeytan. Şeytan onları büdrətdi. Büdrədi. Büdrəməkdə nə var? Bir yıxılmaq var. Ən azından yıxılmasan da ləngimək var. Hə? Ən azından. Bu, yıxılmasa da ləngidir. Hamınız baxmışsınız da, cəngəlliyin kralı olur, Maqlidə canavar, ceyran da, canqasan da büdrəyir. Bütün meşəyə xəbər yayılır ki, frankəs büdrədi. Məhəlpəram axmaz. Büdrədi. Nə oldu? Yenə də tutdular, ceyranı da parçalar. Amma büdrədi, liderimiz büdrədi. Söhbət ondan gedir, ha, məsələ oldu. Adəm əleyhissalamı şeytan azdıra bilmədi, amma fəəzəlləhuma büdrətdi. Bu büdrəməyin nəticəsində Allah ehbitu əmrini verdi. Yerə inin, hələ tövbə olmayıb, hələ Adəm tövbə eləməyib. Yerə inin, qəzəb nəydən bilinir? Bir qəzəb ondan bilinir ki, Bədukum li bədin ədu, bir-birinizə düşmən olaraq inin, burada qəzəb görsənir. Və bir növ, bir növdə qəzəb görsən ki, yerdə sizi üçün yiyəcək, içəcək var bir müddətdik. Gedin dolanın orada. Adəm ki, başladı tövbə eləməyə, Adəm tövbə eləyəndən sonra Allah yenə də deyir. Qul nəhbütü, biz dedik olaraq, inin aşağı. Amma xasan ki, bizdən sizə hidayət gəlsə, məndən sizə hidayət gəlsə, kim ondan yapışsa, ona qorxu yoxdur. Baxmayaraq sizə aşağı indirmişəm, amma hidayətimdən yapışsa zamandasız. O ayə ilə bu ayədə insafən fərq var. Burada biraz nə var? Yumuşaqlıq var. Biz nə ibrət götürürük bundan? Biz bundan o ibrəti götürməliyik ki, biz bugün tövbə eləyən kimi səhərsi gün özümüzü övliyə Allah bilirik. Biz tövbə eləyən kimi deyirlər ki, Allah hələ bir üzvə nur verib, deyirsən ki, verməlidir də. Büyüksən, necə olmalıdır? Elə də öyr məsələ. Yadda saxlamaq lazımdır ki, zatən hər bir günahın təsiri var. Mümkün deyil olmasın. Emməkdirsə, inəcəksən. Amma fərq budur tövbə eləyəndən eləməyəndə. Eləyənlə tövbə eləməyənin fərqi budur ki, tövbə eləyən üçün bir kəndir salladırlar aşağı. Möhkəm yapış, çıxardacaq səni yuxarı. Çünki günahı eləyib, o dəqiqə tövbə eləyən kimi bu ələ oldu paki pakizə, onda heç günah eləməyənlə eləyib tövbə eləyənin fərqi nə oldu? Bu qara gün heç günah eləməyib ki, yaxşı mənada qara gün deyirəm də yəni.
Bu heç günah ilə oynanmanın fərqi nə oldu? Əli əleyhissalamın hədisi var, deyir ki, günah ki gəldi, sevdiyin günahdan gedir söhbət. Günahdan qaçmaq nə qədər çətindirsə, sevdiyin günah gələndə günahdan qaçmaq çox çətindir. Deyir, günah ki gəlir, sevdiyin günahdan qaçmaq nə qədər çətindirsə, o günahı eləyəndən sonra onun ləkəsini silmək iki qat çətindir. Bu var axı. Ona görə Allah deyir ki, enin aşağı, amma mənim hidayətim gələcək və bu hidayətim gələndə ondan möhkəm yapışsa sizi üçün qorxu yoxdur. Mənə gəlir ki, fikrimi anlata bildim. Demək, insan tövbə eləyəndən sonra onun üçün hələ şans yaranır bu cür başa şey. Tövbə qayıtmaqdır. Mən getməli idim məsəlsin Şamaxıya. Şamaxıya getməli idim, yolu səhv tutmuşam. Gedmişəm, ayrılmışam Siyəcəndə, məsəlsin. Görürüm, yox, bu yol başqa yerə gedir. Həmən səhv elədim, o dəqiqə gəlib Şamaxıya düşməli deyirəm ki. Səhvimi başa düşdüm. Tövbə, yəni yolu dəyişdim. İndi səhv gəldiyim yolu tezdən dala qayıtmalıyam. Ha, məsələ budur. Vaxtım gedir, enerjim gedir. Ona görə dad eləyir imam peyğəmbər ki, günah eləməyin. Günah eləməyin. Düzdür, tövbə qapısı açıqdır. O sizin yolunuzu dəyişdirəcək. Amma yenə enerjin gedəcək, vaxtın gedəcək, əvvəlki halın qalmayacaq. Bunlar hamısı şərtdir. Yəni, günah öz təsirini qoyur. Yəni, ihbitu dəyişmir. Enin aşağı o dəyişmir. Adəm əleyhissalam kimlərin adına da and verdi, əhli beytə fulana fulana, bu boyda hədislər fulan verdi, lap yaxşı. İmam Səccad əleyhissalam deyir ki, ey o kəs ki, heç bir vasitə onun hikmətini dəyişdirməz. Bunlar vasitələrdir. Vasitələr ancaq yüngülləşdirici hallardır. Bəzən biz əhli beytə olan məhəbbətimizi bayraq eləyirik, əlimizdə günah eləyirik. Elə bilirik ki, əhli beyt onunsundur ki, ged nə öyrəyin istəyir elə, xristiyanlar kimi. Bir həftə ged, kef elə, axırda vaskrisəndə gəlginə keçin, yana bunları eləmişəm, keçdim sənə üçün. Bu da öyrə axı məsələ. Əhli beyt bir vasitədir, amma heç bir vasitə Allahın hikmətini dəyişdirməz. Adəm əleyhissalam tövbə elədi. Nə elədi? Allah saxladı onu cənnətdə əbədi yox. Tövbəsini qəbul elədi. Enin aşağı. Onsuz da inirdim də elə. Zatən mənə demişdin, enin aşağı. Yemək içmək də verirdim mənə. Yo, bu dəfə fərqlidir. Məndən hidayət gələcək. Yolun da göstərir ki, gələcək də. O qədər hamamın yanında qalan var, təmiz oğlandı. Yox, sadəcə olaraq hidayət gələcək, hidayətdən bərk yapış. Məsələ hidayətdən bərk yapış. Əgər bərk yapışsın, sənə nə yoxdur? Qorxu yoxdur. Məsələ budur, mövzu budur. Və o 2-30, Bəqərə 37-38-ci ayələrdəki o iki ihbitunun fərqini istəyirdim sizə anlatım ki, bu arada olan fərq, biz onu hiss eləməliyik və bundan ibrət götürməliyik. Birinci ibrətimiz olmalıdır ki, günah etməyək. İndi yaxşı bu günahları etmişiksə, tövbə edək və başa düşək ki, tövbə nə olan şeydir? Tövbə nədir? Bizə verilən bir şansdır. Qapı açıldı, şans verildi ki, yaxşı icazı verəm, səhvi düzəldi. İcazı verirəm sənə, səhvi düzəldi. Sovet vaxtında indi da tez olurdu. Qaba bileti çəkərdi, bir adam bilməzdi. Sonra bir dənə də iddia qaldırardı ki, ikinci dəfə mən razıyam. Mən bilirəm də indi burada nəsə səhv oldu. İkinci kərəm razıyam, bileti çəkim, cavab verim. O şərti qəbul eləyəndə dedilər, bəli, qəbul eləyirik, amma neçəyə cavab versən, bir qiymət aşağı verəcək. 5-ə cavab versən, 4, 4-ə cavab versən, 3. İndi sovet vaxtını görəndə bilirlər ki, bu qanun var idi. Tövbəkarla da heç günah etməyənin təbii ki, fərqi olmalıdır. İnsan ki, tövbə etdi, onun yolu dəyişir, ona şans verirlər. Hindi çalış cəhdələ, başqası bir yaxşılıq eləyəndə sən neynə? İki yaxşılıq eləməlisən ki, çatmalısan. Amma görürsən ki, real həyatda biraz fərqli olur, başqa cür olur.
tövbə eləyən heç günah eləməyəndən özünü üstün bilir. Üstün bilir. Amma sən əksinə, sən axı o bir eləyəndə sən gərək beş eləyəsən ki, ona neyini yəsən? Gəlib çatasan, qanun var, qayda var, haq var, ədalət var, mizan var, tərəzi var, düzgünlük olmalıdır. Gəlirik Bəni İsrailə olan müraciətə və yaxud bundan öncə dediyim ayələrə. Ya Bəni İsrail deyir Allah, bu haqda danışdıq ki, Quranın müxtəlif müraciətləri var. Və bu o demək deyil ki, Bəni İsrailə olan müraciətlərin bizə heç bir aidiyyatı yoxdur, belə bir şey yoxdur. İndi durub deyərsən ki, olsaydı ümumiyyətdə niyə Bəni İsrail deyir, onu deyəcək səbəbini. Amma hələ ki, gəl bunu ilə razılaşaq ki, tutalım, bizə heç bir aidiyyatı yoxdur. Hə? Onda nə məntiqsizlik olur? Allah Quranda ən çox kimdən danışır? Musa, peyğəmbərlər arasında ən çox Musa peyğəmbərdən danışır Quranda. Ümmətlər arasında ən çox Bəni İsraildən danışır Allah. Əgər bizə bir adiyyatı yoxdursa, Quran da müsəlmanlar üçün gəlib, bizə heç bir adiyyatı yoxdursa, onda məntiqdən belə çıxır ki, Allah da bizə aidət olmayan, dəxil olmayan söhbətlər eləyir, əstəğfirullah. Olmaz axı belə. Mütləq bizi ilə bir əlaqəsi olmalıdır. O əlaqələri biz demişdik. Keçən dəfə bəzilərini demişdik. İndi onun əlaqəsinin olmasını bir hədislə istəyirəm nəzər bizə çatdırım ki, Peyğəmbərimizdən belə bir hədis var. Qurandakı çoxlu Bəni İsrail ayələri var. Qurandakı çoxlu Musa əleyhissalamdan misallar gətirir. Ona görə Peyğəmbərimizdən hədis var ki, Peyğəmbərimiz buyurur, Bəni İsrailin başına gələn bütün hadisələr mənim ümmətimin başına gələcək. Sözə baxın. Bəni İsra Peyğəmbər deyib, bunu ya, la yəntiqu anil hava və ma yəntiqu anil hava. O, havayı həvəsdən söz deməz. Bəni İsrailin başına gələn bütün işlər mənim ümmətimin başına gələcək. Peyğəmbər bizi tanıyır, xəsiyyətimizi bilir ki, neyi biz? Ki, birdən fırlatarıq söhbəti ki, bəlkə bunu demək istəyir, onu demək istəyir. Bəhanələrimizi kəsmək üçün elə bir dənə söz deyir ki, onlardan əgər bir nəfər əlini ilan yuvasına, barmağını ilan yuvasına soxubsa və onu ilan sancıbsa, bilin ki, o da mənim ümmətimin başına gələcək. Yəni, eynən necə varsa onların hadisəsi mənim ümmətimlə də baş verəcək. Gəl, indi o hadisələri gəl bu vəziyyətlə uzlaşdır. Görəsən, o nədir, bu nədir? Bunun üçün, təbii ki, böyük bir təfəkkür əhli olmaq lazımdır. Ancaq ən azından biz xəbərdar olaq ki, Peyğəmbərimiz bizə neyib, xəbərdarlıq eləyib. Ki, bu hadisə baş verəcək, Arxanım. Və görəsən, nə hadisələr olub, bundan nə nəticə çıxarmaq olar. Əvvəla, ya Bəni İsrail uzkuru zikr eləyin, xatırlayın yəni, neyməti, mənim neymətimi. Bu neymət haqqında biz danışdıq ki, dünyada ən böyük neymət, ehbitudan sonra Allah bağışlayandan sonra nə deyir? Hidayət məsələsi, mənim hidayət. Ən böyük neymət odur. Ay, nə bilim, ən böyük neymət, nə bilim, övladdır. Ən böyük neymət oğlu və toy eləməkdir. Ay, nə bilim, nə bilim, belə də var da, dünyavilər necə neyməti nə deyirlər? Yaxşı dostdur, yaxşı, nə bilim, var dövlətdir, vəzifədir və s. cür-bəcür. Bizən ki, baxırsan ki, bir şeyin doğrudan da yaxşı neymət olmağı nə ilə ölçülər? Onun pis tərəfi ilə, övladın pisi yox deyil, heç ələ düşmür. Nə bilim, dediyim, bütün bu neymət bildiyin şeylərin pis tərəfi də var, özdə nə qədə istəsən, pisi ələ yaxşısından da çoxdur, belə baxanda. Amma bu hidayət ki var, hidayətin pis tərəfi yoxdur.
Ən böyük nemət hidayətdir, amma fəqət hidayətdən yetmir, söhbət. Əslində, ən böyük nemət, diqqət edin, ilahi hakimiyyətdir. Yəni, o hidayətin özünün hakim olmasıdır. Allah müteal, bəni İsrailə nə qədər verib onunla? Diqqət edin, nə qədər verib? Hansı birini deyək? Nə qədər peyğəmbərlər? Süleyman peyğəmbəri deyək, Davud peyğəmbəri deyək, nə qədər peyğəmbərlər? Hakimiyyət verib onlara. Salih peyğəmbər. Ki, onlar hakim idilər bunların üstündə. Amma bunlar nankörlük elədilər. İndi durub, indiki bəni İsrail durub, deyər ki, bizə nə dəxli var? Hələ dəxli var. Allahın sözündən belə çıxır ki, ata-babalarımıza verilən neymətin mütləqdir ki, bizə bir aidiyyatı var. Bugün bizim burada, yəni, məsciddə oturmağımız boş-boşuna döyür. Hasansa ata-babalarımız hansısa bir Allah neymət getirib onlara, bir yaxşı iş görüblər, onun nəticəsidir bu. Məşhur söhbətdir, danışmışam, yadınıza salam ki, bir gecə namazı qılan kişi var idi, gecə namazı qılardı, tərk eləməzdi gecə namazını. Bir ömür, 40 il, 50 il bu gecə namazı qılır, qoca vaxtında, yaşlı vaxtında, qocanın yaşlı vaxtında, qunutda, vitr namazının qunutunda deyib, bir hala gəldim, çatdım ki, hiss eləyirəm ki, nə istəsəm verər. Hiss eləyirəm, bunu yaşayıram ki, nə istəsəm Allahdan verər mənə, amma içimə baxıram ki, istədiyim bir şey yoxdur. Heç nə istəmirəm. İndi məqam da düşüb əlvə də düşmüsəm, Allah dərgahına dilə məndən nə dilərsən, baxıram içimə heç nə yoxdur. İndi o məqamı yerə fota verməyəsən, bir sağa baxdım, bir sola bir dənə övladı olmuşdu tezə körpə uşaq belə idi. Bir şey tapa bilmədim, dedim, Allah belə elə bu adam olsun. Həmən uşaq kim idi? Məhəmməd Baqir Əllamə Məclisi. Hələ Bihavrulən varmı müəllifi? Bir dənə atasının gecə namazda duasının bərəkətinə bax. Demək, ata-babalarımıza verilən neymətin ilahi neymətdən gedir təbii. Təbii ki, ilahi neymətdən gedir. Ata-babalarımıza verilən ilahi neymətin bizim həyatımızda mütləq təsiri var. Və ona görə Allah boş söz deməz ki. Deyir, xatırlayın ki, sizə neymət vermişəm. O neymət nədir? O neymət fəqat Allah ilahi neymət edir, ilahi hakimiyyət edir ki, peyğəmbərlər vermişəm, filan-filan. Demək, ata-babaların bizə də bir dəxli var. Və neymətdən əlavə əhdə toxunur. Əhdə hamımızla əhd bağlayıb Allah mütəal. Bu da məlum. Və ondan sonra Allah deyir ki, məndən qorxun. Qorxu da hər kəsdə olmalıdır. Hər bir kəsdə olmalıdır. Peyğəmbərimiz deyir ki, bəni İsrailin başına gələn mənim ümmətimin. Başına mütləq və mütləq gələcək. Özdə misalında çəkir ki, biri barmağını ilan yuvasına salıb, ilan barmağını sancıb, o da bunun başına gələcək. Yəni, nə deməkdir? Yəni, bizim zamanımızda da nə olacaq? Bizim zamanımızda da Musa olacaq. Firon olacaq. Musa, Firon. Hələ o birləri kesməmişdən əvvəl sual verərsən ki, Fironu başa düşdük. Bildik. Biz axı həlak başqasına yaxmaqdır. Ha, Firon hamı getdi özü, bu filan kəsi deyir yəqin. Tutmasalar yaxşıdır. Yoxdur məsələ. Məsələ odur. Laf elə nə olur olsun. Biz üz necədir məsələ? Hər kəs özü boyda Firondur. Hər kəs özü boyda Firondur. Böyük zalim, böyük Firondur. Balaca zalim, balaca Firondur. Bu bir mənalıdır, bunda işimiz yoxdur. Bu mövzuya qayıdacaq. Yəni, bizdə var, hələ başqasının üstünə atar ki, hə, yəqin sənə deyirlər. Məşhurdur ki, o deyir, səni deyirlər, bu deyir, mənə deyirlər, bu həmən şeydir. Heç kəs öz üstünə götürməz. Hələ özümüzdən naşaq, qarağa yetməyək. Zamanənin Firon o qədər məşhurdur ki, daha bu adlandır da, biri bir balca zülmünü artıran kimi nə deyir ona? Fironunu qələməklə. Bilirsiniz də bu məsələ. Firon məlum. Bəs zəmanənin Musası nədir? Həzrət Musanın əsası var idi.
Bir adam göstərin o cür əsası olan da, məsələ o deyil. O nə məsələdir? Bu haqda danışmışam, yadınıza salıram yenə. Çünki mütləq bu yada salınmalıdır. Allah özü də deyir ki, uskuru da, yada salında da, mənim başqa çarəm yoxdur. Yadınıza gəlib bir dəfə danışmışdıq, Musa əleyhissalamın ki, əsası var idi, hələ bu möcüzə göstərmədən əvvəl, Musa əleyhissalam nə inirdi? Qoyun atarırdı. Və Allah mütəal soruşdu bu əsan, əlündəki nədir? Allah bütün varlıqları yaradan Allahdır, Allahdan oynası yoxdur. Bəndələrin arasında da Musadan oynası yoxdur. Ən ali iki varlıq söhbət edirlər. Deyir, əlündəki nədir? Allah məntiq bilmir, yoxsa Musa əleyhissalam məntiq bilmir. Deyərdi, əsada nə dedi? Dedi, mən buna söykənirəm. Bunu ilə yarpaq, ağacdan yarpaq vururam ki, heyvanlar yesin, yarpaqlar küsün. Mən bunu ilə özümü qurtdan, quşdan, nə bilim, ilan əqrəbdən, furandan, bunlardan qoruyuram. Başladı əsanın funksiyalarını saymağa. Öyle bir kəlmə deyirdi, əsada demədi. Funksiyalarını saydı. Allah da bilirdi nə sual verir. Musa da bilir nə cavab verir. Bizim üçün bizə nə edirlər? Pas ötürürlər. Bizə ipucu verirlər ki, bir baxın görün nədən gedir burada söhbət. Biz baxırıq öz nəfsimizə. Nəfsimiz iki hissədən ibarətdir. Şəhvət və qəzəbdən. Elə də elə deyir. Şəhvət nədir? Özvə xoş gələn şeyləri, özvə çəkmək qabiliyyəti şəhvətdir. Qəzəb nədir? Sənə xoş gəlməyən şeyləri özündən dəf eləməyə qabiliyyəti nədir? Qəzəbdir. Hə. Baxın. Eynən əsanın funksiyalarını dedi. Xoşma gələnləri özümə çəkirəm, söykənirəm, ağacdan yarpaq, nə bilim, neysə dartıram özümə tərəf falan funksiyalarını dedi də bu şəhvə. Və özümə xoş gəlməyəni özümdən uzaqlaşdırıram nə? Qəzəb. Nəfsin funksiyalarını dedi. Əsaya. Demədi əsa. Eynən nəfsi tərif elədi. Xoşuma gələn özümə çəkirəm şəhvət, xoşuma gəlməyən özümdən dəfəliyirəm qəzəb. Gözəl. Allah nə dedi ona? At əlündəkin yerə. Niyə dedi at əlündəkin yerə? Ona görə dedi ki, bir dənə özümə qırağdan bax. Yəni, nəfs və insan öz-özünə qırağdan baxanda nə olur? O qədər içib, sonra səhərsi gün videoda özünə baxıb tövbə eləyənlər var, görmüsünüz də qəzələtindən. İnsan özü özünə kənardan baxanda biraz həqiqəti görür ki, olmaq nə gün deyəm, məsəlçin. Ona görə deyir, əlindəkini at ilə yerə. Əlindəkini atır yerə. Nə görür? Əcdaha. Nəfs doğrudan da əcdahadır, Allah rəhmət etsin. Mövlana. Nəfs əcdər halst, o keymərdə əst, əz qəmi bi aləti əfsırdə əst. Nəfs bir də əcdəhat. Deməli, atdı əlindən yerə gördü ki, nədir? Əcdəhat. Amma Allah dedi, qorxma. Qorxma. Götürdü. Götürdü. Sonra Musa əleyhissalama bütün bu peyğəmbərlik misiyasında əsanı ilə ona dayaq oldu. Yəni nə? Düzdür, nəfs əcdahadır. Amma islah olanda nəfs, diqqət edin. Nəfs ki, islah oldu, nəfsi ki, düzəltdün, qoymadın çaşmağa, həddini aşmağa, o çevrilir olur Musanın əsası. Bütün ömrü boyu Musanın əsasının ümmətə göstərdiyi möcüzəni islah olunmuş nəfsin sənə göstərəcək. Bu, yoxsa ki, bu nağıl deyir, əfsanə deyir ki, Allah-u Teala hələ cəmatın xoşuna əcdahaya döndü, uddu ilanları, belə elədi. Bu deyir məsələ. Allah-u Teala bu ilə sənə bildirir, Musa əleyhissalam ki, nəfsin xüsusiyyətlərini deyir əsaya. Allah da deyir əsanı at, görürsən əcdahadır, qorxma, götür, islah olunmuş nəfsin, baxmayaraq ki, əcdahadır, bu yolda sənə möcüzə ilə kömək eləyəcək. Demək, zamanımızın Musası mümkün də olsun. Hər kəs ki, öz nəfsini islah eləyəcək zamanımızın neydi? Elə Musasıdır. Zamanımızın Fironu heç zamanında hər zaman Firon var və hər kəs öz nəfsini islah eləməsə, içində o boyda Firondur. Çox yuxarıya qalxmayaq. O ki, qaldı Samiriyə zamanının Samirisi var, zamanının buzovu var, bizdə də Samiri var, bizdə də buzov var.
Mən demirəm ah indi mütləq tətbiq edim ki, bu samiridir, bu buzodur. Mən qanıma susamamışam belə sözlər deyim. Sadəcə olaraq sizin üçün deyirəm ki, yəni zamanədə də samiri var, zamanədə də buzov var, zamanədə də qeyb var. Bu hadisələr asan baş verdi. Musa 40 günlük qeyb oldu. Qeyb yəni o bizim başa düşdüyümüz qeyb yox. Getdi Tur dağına. İndi hara girdi, neynədi, Allahla görüşə getdi. Neçə günlük? 40 gün, öyvəcan 40 gün ərzində aləm deydi bir-birinə. Qeybət dövründə, yəni Musa yoxdur. Baxmayaraq ki, Harun əleyhissalam oradadır qardaşı. Oradaydı. Amma Musa əleyhissalam ki, qeybət çəkildi, Harunu zəiflətdilər. Samiri çıxdı ortalığa, bir dənə buzov çıxdı ortalığa və insanlar nə edilər? Azdılar. Məyər bu zamanədə, qeybət dövründə yoxdur bu şeylər. Əgər diqqət eləsən, vaxtımız azdır. Diqqət eləsən, hamısını gətirib üst-üstə qoyub otuzdurmaq olar. Nənədir. Allah bizi samirinin buzovunun şərindən saxlasın. Bismillahirrahmanirrahim. Və lə asrı innəl insanə ləfi xusr. İlləl-ləzina amənu və amilis salihati və təvasıb bilhaq və təvasıb bilsəbir. Sədəq Allahu ləliyyül azim. وَآمِنُوا بِمَا أَنزَلْتُ مُصَدِّقًا لِمَا مَعَكُمْ وَآمِنُوا وَإِيمَان جَتْرُن بِمَا أَنزَلْتُ مُصَدِّقًا لِمَا مَعَكُمْ Əl-üzdü olanı təsdiq eləyən nazil etdiyimə və yaxud da ki, mənim nazil etdiyimi əl-üzdü olan təsdiq eləyir. Ona iman götürün. Axtorsan, o qədər təsirli sözdür bu. Axtorsan, o qədər məzlum ayədir bu. Məyər insanlar bilmirlər nə var, nə yox. Bizdə bir məsəl var, edir, lay-lay bilirsən, yat da. Məyər insan bilmir harda haqdır, harda səhvdir. Bizə yaxşı bilir. O qədər özü-özünü Allahdır. O qədər özü-özünə təlqin eləyir, Allahdır. Deyir, o söz var, insan özü-özünü Allahdır, başqasını yox. Biz niyə görə deyirlər ona? Başlayırsan əvvəl başqasını Allahdırmaq istəməyə. İçində bilirsən nə var, amma başqasını Allahdırsan. Başqasını Allahda. O qədər özün də o sözü eşidirsən, o gəlir, onu yalan deyirsən, bu gəlir, buna yalan. Başlayırsan həmin yalanlara inanmağa. Sonra həqiqət yadından çıxır. O uydurduğun yalana özün inanırsan. Hələ bilirsən ki, o zamanı ki, yalan deyirsən, bu elə həqiqətdir. İçində bir dənə onun heykəli yaranır. Yalanın bir dənə bütü yaranır. Çox qəribə bir şeydir. Musa əleyhissalamın qövmü də, İsa əleyhissalamın qövmü də, əllərində olan hədislərə əsasən, səmavi kitablarına əsasən, yaxşı bilirdilər ki, Məkkə ətrafında, Kəbə ətrafında, Məkkədə bir peyğəmbər zuhur eləyəcək. Bunu yaxşı bilirdilər. Amma bunlar o qədər təkəbbürlüdürlər ki, onların heç vaxt ağlına gəlməzdi ki, bu peyğəmbər Ərəbdən çıxacaq. Ərəb millət olacaq. O qədər inanırdılar ki, hətta, diqqət edin, hətta bir-birlərinə and verəndə o gələcək peyğəmbərə and verirdilər. Yahudilər də, xristiyanlar da o qədər inanırdılar. Hədislər var, tarix var, bu haqda. O sənə and verirəm, o gəlməkdə olan peyğəmbərə filan bu cür andlar verirdilər bir-birlərinə. Bilirsiniz niyə görə? Bir dənə cavabı var bunun. Çünki yaxşı bilirdilər ki, dəqiq özlərini inandırmışlar ki, o bizdən olacaq. Ona görə gəlib orada məskunlaşmışdılar. Tayfa-tayfa. Addı-sanlı tayfalar. Yahud qovmundan olan addı-sanlı tayfalar. Xristiyanlardan olan addı-sanlı tayfalar. Kəbə ətrafında məskunlaşmışdılar, Məkkədə kök salmışdılar ki,
da kimdən çıxacaq da, bizdən çıxacaq da, sizdən çıxmayacaq ki, kərtənkələ yenə elə bilərsiniz. Bizdən çıxacaq, biz başqayıq. Niyə başqasınız? Necə o, niyə başqayıq? Bütün peyğəmbərlər bizdən çıxmıyıb. Adamlar lava düz deyib də, bunlardan çıxırlar. Bu qərə günlərdə razılaşmışdılar, ona görə heç onlara baş qoşmurdular. Bunlar vütpərəstliklərini eləyirdilər. Vicdidir. Qurbanım Allahın hikmətinə. Burada hələ bir yerdən çıxdı ki, Peyğəmbərimizin atası Abdullah o heç bilmirdi ki, bundan bir dünyaya Peyğəmbər gələcək. Öz atası belə bilmirdi. Amma Yahudi və Xristiyanlar o qədər dəqiq bilirdilər, yərfunəhu, onu tanıyırdılar, kəmə yərfunə əbnəəhum, öz övladlarını tanıyan kimi. Dəqiq bilirdilər ki, Peyğəmbər çıxacaq və Peyğəmbər dünyaya gəldi, Peyğəmbərlik verildi buna, bunlar tam dəqiq bilirdilər ki, bu Peyğəmbərdir, amma içərdəki o hikcə ilə başarmırdılar. Niyə axı bizdən yox? Niyə axı bunlardan? Diqqət edin. Bir həqiqəti doğrudan da biləsən, biləsən ki, bu düzdür də və hansısa içində bir prinsipə görə o həqiqətlə başlayasın. Sabir rəhmətli nə deyir? Mən günəşi göydə dana bilmirəm. Adam var, günəşi danır da göydə. Axtaxana dağda dana böyütdü, mən böyük olam haçana bilmirəm. Deyir, mən günəşi göydə dana bilmirəm də. Bu adamlar günəşi dandılar. Bunlar həqiqəti inkar elədilər. Niyə? Bizdən çıxsaydı hələ. Bu da tarix boyu belə olub da, gəldilər Peyğəmbərə dedilər ki, biz kimə itaat eləyək, bizi üçün bir əmir verin, bir imam verin. Peyğəmbər dedi, mən kiməm? Allah gərək seçsin, Allah seçdi. Kimi seçdi? Talut. Kimi seçdi? Seçdi. Sonra qabul eləmədilər ki, o aristokrat deyil. Birdən xaricdən qonaqlar gəlcək, o bilməyəcək hansı vilkan, hansı əlində tutasan, pisaq arda tutasan, nə bilim, qadınla necə görüşəsən, kişi ilə birinci salamlaşasan, bu aristokratiya ilə düz gəlmir, filan, qabul eləmədilər. Eynən həmən hərəkat, həmən iş. Ki, Ərəbdən Peyğəmbər olar. Bunlar nə gündədilər? Bu cür qabul eləmədilər. Amma əslində çox yaxşı bilirdilər. Peyğəmbərə nazil olanı da yaxşı bilirdilər. Məyər Peyğəmbərə nazil olan, sizə nazil olandan başqa söz deyir. Yox, onlar da eyni sözü deyirlər. Kitabların hamısı, səmavi kitabların hamısı eyni sözü deyir. Bu haqda danışmışdıq da. Şəriyyətlər fərqli. Amma əsas çayın özü, şəriyyət çayın qoluna deyərlər. Çayın əsas özü eyni xart, eyni sözü deyirlər. Bunlar çox yaxşı bilirdilər nə var, nə yox. Sadəcə olaraq, məsələ nə oldu? Məsələ o oldu ki, niyə bizdən yox? Bu məsələ budur. Niyə bizdən yox başqasından? Həmşə bu prinsipin ucbatından bu qövm bədbaxt olub. İblisdən üzü bu yana. Allah deyir, İblisə sənə nə man oldu buna səcdə? Sən onsuz da mənə ibadət eləyirsən. Bu dəqiqə desəm ki, mənə səcdə elə, nə bilim, illərlə səcdədə qalarsan. Marağın nədir, sənin nə vaqdar eləyir ki, Adəmə səcdə nə qədər çəkərdi ki, bir neçə saniyə çəkəcəkdə, niyə bu səcdəni eləmədin? O içərdə olan prinsip, içərdə olan hikkə, içərdə olan o qəzəb, o prinsip imkan vermədi buna. Salih Peyğəmbərdən bilirsiniz də misalını da Salih Peyğəmbərdən. Qəri gündə idi bu qövüm, Salih Peyğəmbərin qövümü. Möcüzə başdı, möcüzə. Dağdan bir dənə çıxdı? Dəvə. Bütün bunların quraqlığı, bu revalvasiyası zadı, hamısı düzəldi bunlarda da. Pulları qalxdı qiymətə, filan, əla, hər şeylərə əla oldu bunların, dəvənin gəlməyi ilə. Dəvənin bir dənə sütü ilə, nə bilim, yunu ilə, filanı ilə, yəni Allah bir bərəkət verdi, söhbət onu demək istəyir.
Bunlar tecdən varlandılar. Hər şey əla. Amma bilirlər ki, bunun bərəkətidir. Və bunu da Salih Peyğəmbər eləyib. Hə? Öz qurullarını yedizdirə bilmirlər bunu. Bir adam var, gəlir, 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 bir dənə yüksək məqama gəlib çatanda, o yüksək məqamda bir də ona xatırladırlar ki, yadva gəlirsən filan kəsiydin, filan kəsin sayəsində gəldin filan yerə, hələ bir ona fiskə vurursan. O, hər neyin bahasını istəyir, o adamı geçsin, lab öldürsün, tək o söhbəti bağlasın. Gəlirəcəm, mən hələ öz sayəmdə eləmişəm bunu. Yox, o deyil. Bütün bu bərəkət kimin sayəsində idi? Salih Peyğəmbər möcüzə göstərmişdi, dağdan dəvə çıxmışdı onun sayəsində. Bunlar o qədər imkanlaşdılar, başladılar harunlamağa, neynəməyə? Başladılar artıq dəvəyə sataşmağa. Deyir, ay gündə, ondan yumun, hələ mütləq yeri dəvəni, nə olub sizə, nə xəbərdir? Nə marağız var ki, yox, bu qədər var da, onu yiyib, bunu yiyib, mütləq yerə bu dəvəni kəsməlisən sən. Yox, heç cür ram olmadılar, heç cür razılaşmadılar. Axır, göz-göz elədilər, hərrəndilər, fırrandılar, axır, məqam tapdılar, dəvəni kəsdilər. Dəvəni də kəsdilər, bədbaxt oldular. Məhv oldu o qoyun. Adama sual verərlər ki, bir dənə dəvəni öldürməklə, onda da bütün dünya dağılsın ki, onu öldürür bunu. Bir dənə dəvəni öldürür, söhbət bir dənə dəvəni öldürməkdən yedmir. Nədir sənin o etdiyin günahın arxasında yanan təfəkkür bazası, nədir? Məsələ də odur, iblis bir ömür səcdə eləyərdi Allaha, Adəmə bir dəfə səcdə eləmədi deyə məlun oldu. Tərəzi qoyunu qoysan, nə eləmədi, eləmədi. Yox, o eləmədinin arxasındakı təfəkkür bazası, Allah onu ilə danışır insanla. Biz əməlləri zahirən görürük. Görürsən ki, bir adam xoşuva gəlmir sənin, amma o adamın bütün əməllərinin arxasında sağlam bir təfəkkür bazası var. Allah onu dəstəkləyir. Bir dənə adam var ki, görürsən, adam bu, heç kisi incidməz, bu nə fəğr adamdır, bu nə yaxşı insandır, nə gözəl insandır. Baxırsan o təfəkkür bazasına, görürsən ki, nələr var arxasında. Maniaklar var, ha. Məsələn, tuturlar da, nə bilim, uşağı kestiyidi, nə bilim, atasını kestiyidi, anasını kestiyidi, belə adam maniaklar var. Hansı adam deyər ki, bu cür maniaklar bayırda özünü pis aparır? Həmcə deyərlər ki, bu belə sakit adam idi, səhər gedərdi, axşam gələrdi, başa işağa, filan, filan. Bu cür görsənir də. Sən bilmirsən ki, bu simanın arxasında nələr var. Söhbət odur, mövzu odur. İndi siz bu qədər neymət qalıb, nə var yapışmışsınız bu Salih Peyğəmbərin dövəsindən? Nə işsiniz bu dövədən? Hə, gedin, kesin. Kestilər, axırda məlum oldu. Demək, o prinsip ki var, o içərdə hikkə, o qəzəb ki var, o ki qalxdı Allaha qarşı isyana, onda insanın sonudur. Allah Teala xəbərdarlıq eləyir. Bizə, yəni İsrailin dilinə, çünki Peyğəmbərimiz deyib, onların başına gələn bizim başımıza gələcək, deyir ki, Allah mütəal və əminu bimə ənzaltu müsəddiqən limə məəkum. İman götürün əli üzdə olan təsdiq eləyənə. Və la təkunə əvvəla kafirin bih. Əvvəl kafirlərdən olmayın. Və la təştəru bi ayati səmənən qəlilən. Ucuz qiymət ayələrimi satmayın. Və iyyaya fəttəqun. Bundan əvvəl ki, iyyaya fərhəbun demişdi, indi iyyaya fəttəqun deyir. Əvvəlki ilə bunun fərqi nədir? Birinci deyir, qorxun, fəqət məndən qorxun. Bəli. Və ondan əvvəlki demişdi, sizə qorxu filan yoxdur, onu danışmışdıq, onu açıqlamasını vermişdik. İndi fərhabunla fəttəqunun fərqi nədir? Zatən fərhabun deyir də, məndən qorxun deyir. Sonra nəyə deyir fəttəqun? Biri qorxudur, rahiblik Allahdan qorxmaqdır. Bu, amma bu ilkin mərhələdir. O qorxmaq gəlib fəttəquna çıxartmalıdır, təqvaya çıxartmalıdır. Niyə? Allahdan qorxursan, qorxduğuna görə də təqva nədir? Pəhriz edirsən.
diqqət eləyin, bu şərtdir. Məsələ nədir? O məsələni deyim sizə. Məsələ ondan ibarətdir ki, biz bunu başa düşmək üçün bir məntiqi qəbul eləməliyik. Bir məntiqi qəbul etməliyik ki, biz müsafirik, yolu gedənik. Bir adam ki, desə, mən müsafir zat deyiləm, oturmuşam öyümdə, o adamdan söhbət eləməyə dəyməz. Çünki, niyə görə? Ona görə ki, o adama deyərlər, sual verərlər. Əgər sən yol gedən deyilsənsə, evində oturmuşsansə, ömrün axırına qədər otur, yol getmirsənsə, niyə qocalırsan? İnsan yol getməsə də, otursa evdə, evdən bayraqsınmı? Zatən qocalacaq, qocalmayacaq. Demək, sən istəsən, istəməsən də yol gedirsən. Ya yuhal insan, ey insan, sən Rəbbə doğru yol gedənsən. Kədihun ilə Rabbik. Kədihun. Məşəqqətlə. Sən Allahuva doğru zatən gedirsən və kim ki, desə, mən müsafir deyirəm, o məntiq anlamırın olan şeydir. Hə, haçan ki, qəbul elədi ki, bəli, mən müsafirəm, hə, müsafir olandan sonra gəl oturaq söhbət eləyək. Müsafir, ey yol gedən, sən bilməlisən ki, yolun neyləri var? Maniyələri var. Yolun maniyələri var. Yolun maniyələri nədir? Birinci iblis, şeytan. O, namərd bir düşməndir. Qocaya, cavana, uşağa baxmaz. Söz verib, Allaha deyib, ləhdəni kəndə, mən onlara minəcəyəm. Zorriyyət, özü də ki, tək adamla deyir, uşaqlarına, övladlarına baxmır qocaya, cavana, bu rəhm eləməz. Lenin Romanovla qıran kimi qıraram mən bunları deyib. Baxmaram körpəsinə, filanına, filanına. Hamını qıraram bunlar. Bu cür söz verib. Bu maniyələrdən biri iblis. İkinci maniyə. Öz nəfsimə nə olub ki? Öz nəfsimiz. Maniyədir, maniyədir, böyük maniyə. Dünyanın bərbəzəyi. Maniyədir, bəli, özdəki nə boyda istəyirsən maniyə. Bu havayı, həvəs, filan, filan, nə qədər maniyələr var da, daha çox vaxt uzalmıyorum. Hər birinin üstündə işləməli mövzulardır, ancaq belə ötəri gedirəm ki, vaxtımız çox getməsin. Bu maniyələr var, gözəl. Yaxşı, bu maniyələr yol gedirsən, yolda maniyələrin varsa, sənin nəyin olmalıdır? Silahın olmalıdır, ruzun, rizqin olmalıdır, azuqan olmalıdır. Bu azuqa nədir? Allah deyir, təqvadır. Bu, azuqa təqvadır. Allah deyir, təqvadan başqa azuqa yoxdur. Bu yolda gedmək üçün yanacaq istəyirsənsə, bu yanacaq fəqət təqvadır. Bu təqvanı əldə eləmək üçün gəlir Allahdan qorxasan. Bənzir bir söz nəyə? İnsan xəstədir. İnnəli, insanla ləfi xüsur. Biz xəstəyik. Bu xəstəlikdən qorxuruq deyə həkmə gedirik. Eyni zamanda həkimdən də qorxuruq, buna iğnəsi var, bunun cərrahi əməliyyəti var, min cür məsələ var. Ondan da qorxuruq, bundan da qorxuruq. Amma xəstəliyimizdən qorxumuz gərək daha çox olsun ki, biz neyniyək, həkimə gedək, həkim də bizə nə yazsın? Pəhriz yazsın. Qorumaq. Ona görə deyir, əvvəl fərhəbun, sonra deyir, fəttəqun. Gərək xəstəlikdən qorxasan ki, gedəsən, həkimə neynəyəsən, pəhriz yazsın sənin üçün. Bu şərtdir. Bu olmasa, o olmur. Diqqət eləyin, bax, səhnə açılıb. Bir yanda kafir qoşunudur, bir yanda müsəlman qoşunudur. Müsəlman qoşunun başçısı müsəlmana deyir ki, ged o qoşunun üstünə cihad elə, deyir, qorxuram. Deyir, Allahdan qorx, ged. O da qorxudur, bu da qorxudur. Bu qorxunu anlamıram. Xəstə var ki, xəstəliyinin ciddiyyətinə varmır. İğnədən qorxur. Həkimin əməliyyatından qorxur. Amma anlamır xəstəliyinin ciddiyyətini. İnsanlar bu cür xəstədir.
Peyğəmbər deyir ki, ged, vuruş o düşmənlə, şəhid ol yenə nəyibi yox. Amma Allahdan qorx, Allahdan qorxu daha ağırdır. Sənin saadətin o qorxunun üstünə getməkdir. Və iyyaya fərhəbun, məndən qorxun və iyyaya fəttəqun və mənim üçün pəhrizkar olun. Allah bu yolu göstərir insana. Və Allah deyir ki, və la təlbisul haqqə bil batil. Həqqə batilin donunu giyindirməyin. Təlbisi, lubus sözü, lubus örtməyə deyərlər, libas ondandır. Əlbisə, libas, lubus örtməyə deyərlər, libas da ondan da təlbis. Amma ləbsi isə şəkk şübhədir. İkisi də, bir şeyi örtəndə o şübhəli qalır da, görəsən onun altında nə var, şübhəli qalırsan. Deyir ki, həqqin üstünü örtüb, onu şəkkə şübhəyə çevirməyin. Özü də bunu kimə deyir? Bilən adama deyir, həqqi tanıyan adama deyir. Haqqın üstünü kim örtər? Haqqı tanıyan adam. Bayaq dedim, hələ öz bildiyi qədər firondur. Hələ haqqı nə qoyda bilirsə, üstünü örtürsə, hələ o boyda firondur. Allah deyir, haqqın üstünü örtməyin. Haqqı insanlara çatdırın. Həqiqəti insanlara çatdırın. Və bunun üçün Allah Taala ipucu da verib. Ha, İmam Peyğəmbər bulardı. Gəlirlər əleyhissalama deyirlər ki, o, bu qədər batil olar, Süfeyn döyüşündə nəhrivan, neçə min qoşun, o, bu qədər batil olar, batil bu qədər olar, çoxdular axı bunlar. Əleyhissalam bir dənə söz deyir, İrifil haqq, haqqı tanı, tərif əhlə, onda əhlini tanıyacaqsan. Siz niyə görə şəkkə düşmüşsünüz? Çünki hələ haqqı tanımırsınız. Haqqı tanısın, bəyək dedim, ha, xəstəliyin ciddiyyətini bilməyəndə, həkimin iynəsindən də qorxarsan, bıçağından da qorxarsan, amma xəstəliyin ciddiyyətini biləndə nə iynə vecbi olar, nə həkim vecbi olar, gedərsən onun üstünə. Deyirsiniz, haqqı tanımırsınız, ona görə şəkk şübhədəsiniz. Bu millətin çoxsu, məsələn, filan məhsəbdədir, bu qədər, deyirsiniz, nələr deyirlər? Allah, Peyğəmbər ərdə olub Ərəbistanda, indi Ərəblər nədir, Vahabi, Allah bəyən bilmirlər nə var, nə yox. Bunların məntiqinə bax. Sən indi Azərbaycanda oturub, ondan yaxşı biləcəksən, orada yaşaya bilir də nə var. Bu məntiqinə yanaşanlar var söhbətə. İnsan gərək haqqı tanısın, ondan sonra onun əhlini bilsin. Və ələl xüsusda Peyğəmbərimiz zəmanət verir ki, ay cəmat, mən gedirəm, amma yadınızda saxlayın. Birdən şübhədə qalarsınız, elə bilərsiniz ki, bir kütlə orada yığışıb, bilərsiniz, onlar haqdır. Amma Əli əks tərəfdə tək qalıb, bilin ki, haqq Əli iləndir. Əli hara gəlsə, haqq onun başına fırlanır, bunu bilin, sizə zəmanət verirəm. Haqqı tanımaq üçün bizə karta verib ki, haqqı bunun adı ilə tanıyın. Bunlar çünki istisna insanlardırlar. Bunlar həqiqətin özləridirlər ona görə. Başqa və bir sözlə fikrimi tamamlayıram ki, bu həqiqəti tanımaq bir ömür həstəliyirsən ki, haqqı tanıyasan, bir ömürü həstəliyirsən, haqqı tanıyasan ki, görəsən, sən müəssər olursan buna yoxsa olmursan, məsələ odur. Bir hadisə baş verir, rəhmətli Seyyid Xoya qada, işilmişsiniz də bunun adını, nə boyda, nə həng bir şəxsiyyət idi, müştəhid idi, böyük müştəhid. Gəlir Kərbəla ziyarətinə, Hürrün qəbri, o imamın qəbrindən hansı bir 6 kilometr aralıdır da, Nəvavizdə orada. Gəlir, yorğun olurlar, bu da yaşlı başlı kişidir, ayaq üstə oxuyur ziyarətnaməni. Deyirlər ki, aha, əyləşinəndə, o söz deyir, yox, mən bunun huzurunda əyləşə bilmərəm. Deyir ki, və sən yaşlı başlı adamsan, deyir, əslində əyləşməyə çox mənim icazələrim var, əvvəla. Deyir, mənim nəslim bunun nəslindən üstündür, mən seyyidəm, bu seyyid deyir. İkinci, mənim yaşım bundan çoxdur, bu cavan idi, mən ondan yaşlıyam. Deyir, mənim işim bundan artıqdır, mən müştəyirəm, bu hərbçi idi. Hara, müştəyir ara, hərbçi ara. Ondan deyir, mənim əvvəlim bunun əvvəlindən üstün idi, bu cahil idi əvvəlindən, məli uşaqlığımdan möminəm. Deyir, mənim qulluğum bunun qulluğundan üstündür. O, əvvəli
Əməvi tayfasına qulluq eləyirdi. Mən ağlım kəsəndən Əhl-i Beytə qulluq eləyirəm. Qulluğum da ondan üstündür. Deyir, sonra deyir, məqamım da üstündür ondan. Əzəmətli müştəhidlərdən biridir də. Məqamım da ondan üstündür. Ancaq bir dənə şeydir o məndən qabaqdır ki, hər şey ötüb keçir. Bilər nə deyir? Onun aqibəti bil xeyr oldu. O yaxşı halda dünyasını dəyişdi, imanla dünyasını dəyişdi. Amma mən bilmirəm necə dünyamı dəyişəcəm. Allah axirətimizi xeyirli eləsin inşallah.